Her vaxtınız xeyir olsun, hörmətli futbol həvəskarları. Hər birinizə xeyirli axşamlar diləyirəm. Həm söhbətiniz mən Rövşən Minnətli və Rüstəm Əfsərli. Sizi Tofiq Bəhrəmov adına Respublika stadionundan ürəkdən salamlayırıq. Bugün burada tarix yaşanacağına əminik, inanırıq və bu inamla, bu əminliklə bir qədəm basmışıq. Sizin hər biriniz kimi biz də şəhərçi kabinəsində çox həyəcanla bu maçı Qarabağımız bugün Çempionlar Liqasında daha bir parlaq səhifə açacaq. Azərbaycan futbolcu çox vacib günlərdən birində artıq bir neçə etkə əslində biz bu anı gözləyirik, bu günü gözləyirik. Azərbaycan klublarının, Azərbaycan çempionunun Çempionlar Liqasının playoff mərhələ səhifəsində qazanmasını arzulayırıq və bugün bu hadisə yaşana bilər. Hər şey Qarabağdan asılıdır. Rəqibimizin adı Viktoriyadır. Gəlatın dillərindən tərcümədə qələbə anlayışını verir, amma biz əminiz ki, qələbə də mərhələdə Çempionlar Liqasının playoff mərhələsində məhz bizim olacaq. Meydanda sizlərdən sağ tərəfdədir və ilk olaraq heyətlərlə tanış olmaq zamanıdır. Qonaqlar bu heyətlə meydana çıxıblar. Qapıda Matuş Kozaçik, 2 Lukaş Heyda, 3 Aleş Mateyu, 4 komandanın kapitanı Roman Hubnik, 7 Tomaş Horjava, 8 David. Bəlkə bir inam var, bəlkə bir özünə inam, özünə arxayınlıq var, sözün yaxşı mənasında arxayınlıq var. Ümid edək ki, bütün bu sakitliyi, bu inam bizi sonda qələbəyə gətirib çıxaracaq artıq. Hüseyin Göçəkin start fiti gələcək. Azərbaycanın təqdimatında Qarabağ Viktoriya Pilsen maçı bir neçə saniyə sonra başlayacaq. Dedim Reynaldi ilk toxunuş elədi. İlk toxunuş oldu və arzu eləyək ki, Qarabağın mərkəzdən başladığı sonuncu bu topa toxunuş olsun. Bədavi Hüseynov, yaxşı arzudur Rövşən müəllim, bugün ən azından. Ən azından, bu yəldə edib, müvəffəqiyyət qazanmaq istəyir. İndi bu təhlükəli ötürmədi qapı qarşısına, top uğrunda mübarizə. Amma zərbə vurmaq imkan vermək olmaz, burada yenidən zərbə mövqeyindədir. Müdafiəçimizdən top sıçradı Maksim. Bir dəfə də hələ olmayıb ki, ön xəttə topu itirsinlər ki, top Reynaldoya ötürülsün. Şeyç. Yenidən atlar topu müdafiəçilərin arxasında, futbolçu oradan ötürməni versə, onda da dəqiq verir, amma bəzən olur bax belə. Götürmə Muharrem, nəsbətə çox, dur Muharrem, dur Muharrem, nə gol! Sadəcə gol, sadəcə gol Qarabağ! Oyunun 28-ci dəqiqəsində hesab açır, Tofiq Bəhrəman da stadion sözün əsr mənasında partladı. Dedikmi ki, cavab çox təhlükəli olacaq, çox ciddi olacaq. Dedik ki, buradan ötürmə gələcək, o ötürmə bir dəfə keçəcək və rəqibin çaşbaş olduğu anda, sadə vəziyyətdə səhifə yol verdiyi anda Qarabağ bir göz qırpımında ötürməni o nöqtəyə göndərdi və yenidən Qarabağın Avropa Ligasında, Avropa kuboklarında o uğur çubuğu, komandanın ilk dəfə Avropa Ligasının vurğu qolla qrupu. Özdə hansı məsafədən və belə bir ötürməni Sentetiyenlə oyunda da vermişdi, Vüqar Nadirov qol vurmuşdu. Bu dəfə Twente-yə vurduğu qol bizə uğur gətirmişdi. Mərhələ keçmişdi Məhərrəm vurduğu qolla. İlk dəfə qrup mərhələsində məhərrəm qazanmışdı Qarabağ və indi bu üstünlüyü saxlamaq lazımdır. İşin yarısı görülüb. Almeyda. Muharrem. Qaraqarayev. Sağcına. Reynaldo. Reynaldo. Reynaldo tək başına indi görə fərdi ustalığı nə verəcək bizə? Reynaldo sona qədər özü getmək istədi ancaq bir neçə müdafiəçidən keçdi. Fəallıq ilə işə salır. Dani zəmin vuracaqsan mı? Muharrem yerlə toxunuş vuruldu. Olmadı, olmadı, olmadı. Hər kəs dərindən bir ax çəkdi burada. 32 min bir ağızdan. Çox yaxşı hücum. Daniyə layiq olduğu qiyməti vermək lazımdır, söz demək lazımdır. Oyunun kənar vəziyyəti yoxdur. Çox gözəl ötürmə qapı qarşısına meydanın. Bu məsələnin bir 80% həlli demək olmuş olardı. Amma olacaq belə imkanlar. Qarabağ daha inamlı görünür rəqibimizdir. Raşovski. Birinci hissədə sonuncu dəqiqədir. Qapıya zərbə endirilir. Dəqiq olmadı ilk zərbə. Beşinci riskli bir işdir. Dani. Yaxşı yer attı. Richard. Buradan zərbə. Düz çərçivəyə. Amma Matuş Kozaçik inamlı. Zamanı. Bu Almeydan zərbəsinin təkrarıydı. Təxminən 27-28 dəqiqələrə məruz qaldı. İndi Almeydan Reynaldon tapdı. Reynaldon çox gözəl ötürmədi. Kintana topu qəbul edir sağ cinatdan. Zərbə meydançasına daxil olmaq olar. Daxil olur. Keçir müdafiəçini. Qapı qarşısına göndərilən top. Yalnız Gubnik var. Reynaldon var. Reynaldon topladı qarşısında. Müdafiəçi İmberski orada. Dani müdafiəçinin arxasından açıldı. Gecəsi oldu. Topa çata bilmədi.
Ancak herhalde ardıcıl bir neçe küçük bir zaman içerisinde. Önemli bir gol. Almeyda çok çözü ötürme. Efran derhal hesabı artırma olan Efran İsmailov topu yandan topusun toru silkeliyiz. Beyinlenip bir geder. Yakın küncü boş bırakıp dikkat etirip. Var idi orada boşluk ama düşebilmiş. Ama merkezde de Reynaldo. Çıkmıştı kapı karşısına. Reynaldo solcuna hadi şu bindi Reynaldo. Sağa Efran İsmailov. Vur Efran! Vur Efran! Vur Efran! Yo! Yo! Tekrar Efran İsmailov ötürmeni verir. Hiç ne diyebilirim? Ne diyesin? Biz vur Efran dedi. Efran daha yakışlı ne diye ötürmeni verdi ama. Bir niye şey niye sol ayağına bırakır topu anlayabilmiyorum. 5'e çatır. 5'e topu. Amine olarak bu da çerçeveye giden zerbe Yuriş'ten ve Bacın Ahtan Asılır Tani aparacak ve sonra götürü verecek. Bacı gelir! Bacı gelir! Bacı gelir! Bu nedir? Saklamadı Hüseyin Güçer. Futbolcuya yollarını ayırır. Bu fikrini tamamlayarak Dani Nefsod'un tekrarına bakırıp orada önünde kayda pozuntusu var idi ama bakak o kayda pozuntusunun olduğu nöqtə mənə çok maraqlıdır. Harda olup kenarda aydı. Ona göre Dani devam eləməyə kararı verir. Tükendi artık. O kadar ki güç sərf elədi. Ama o kırmızı bir hareket olabilir. Sigortalir amca yine de top konaklardadır. Kopet. Yaxşı teknikalı futbolcu. Cermenisa başlı zərbə. İnanılmaz. İnanılmaz. Ben inanmam. Ben sadece inanmam. Qurban Qurbanovun üçüncü mərkəz müdafiəçisini meydançaya bıraktığı anda orta mərkəz. Təkrarına baxaq. Kopets yüksəldi üç dəfənin arasında Kırmençik ve elə yerə göndərdi ki şey için gücü yok idi. Bu topu buradan çıxarmağa. Bir kəsərli epizod, bir təhlükəli epizod. Kırmençik ve o da gol. Elvin gönder topu Reynaldo istikametine. Reynaldo ileri. Reynaldo vur! Her her bir mübarizde parol top. Kimden meydan çağın tercih edildi? Gaydan Poz. Gaydan Poz'un tutusu. Matuş Kozacik yerdedir. O ayağa kalkmayana kadar oyun berfe edilmeyecek. Futbolun gaydası. Eğer sizi əsəbləşdirmirsa Marek Bakuş'un sarı vərəqə aldığını qeyd edirik. Ama bunun ne önemi var ki? Ve maç bitir. Victoria Plzen adına layık olan neticeni kazanır. Victoria kazanır, qələbə kazanır. Tofiq Bəhram adına stadionda ölü sükut karşısında onlar qələbəni bayram edirlər. Ve Çimponlar Ligasının playoff mərhələsində yol alırlar. Qarabağ için Avropa kubukları macerası bu mövsüm bununla bitmir. Çünkü komanda Avropa Ligasının playoff mərhələsində avtomatik vəsiqəni əldə edir. Ve həmçinin...